Salam əziz uşaqlar, bu gün 8-ci sinifdən 3-cü mövzumuz olan istilik tarazlığı və temperatur şkalaları mövzusunu işləyəcəyik. Əvvəlcə baxaq, istilik tarazlığı nədir? Və ondan sonra temperatur şkalalarını öyrənək. İstilik tarazlığını belə başa düşək. Müxtəlif temperaturlu maddələr təmasda olduğu zaman bu zaman onların arasında istilik tarazlığı əmələ gəlir. Yəni, isti maddə ilə soyuq maddəni qarışdıranda onların arasında istilik tarazlığı əmələ gəlir. Bunu necə başa düşək? Məsələn, 90 dərəcəlik bir su ilə 10 dərəcəlik suyu qarışdıra və yaxud isti suyun içərisinə bir soyuq cisim ata və yaxud soyuq suyun içərisinə qaynar isti bir cisim ata. Bu zaman onların arasında istilik tarazlığı əmələ gəlir. Bunu başa düşmək üçün belə bir misala baxaq. Fərz edək ki, bax, belə düşünək. Belə bir iki qab var və bunların birinin içərisi tamamilə boşdur, digərində isə müəyyən qədər su var. Biz birinci qabda müəyyən dolu, su dolu qabdır, ikinci qab isə tamamilə boşdur. Və biz əgər bunları birləşdirən kranı açsaq, kranı açsaq, bu suyun axma prosesi nə vaxta qədər davam edəcək? Demək, buradan biz kranı açsaq, fərz edək ki, kranı buradan açdıq və buradan suyun axın prosesi baş verəcək həmin bu ikinci qaba. Bu nə vaxta qədər davam edəcək? Aydındır ki, bu suların səviyyələri eyniləşənə qədər. Yəni, bu səviyyə aşağı düşəcək, bu səviyyə yuxarı çıxacaq və bu səviyyələr eyniləşənə qədər bu axın prosesi davam edəcək. Bax, istilik tarazlığı da belədir. Fərz eləyək ki, belə bir çayın içərisinə biz qaşıq salırıq və bu zaman qaşıq nə olur? İstilənməyə başlayır. Qaşıq istilənəndə o temperaturu, o istiliyi hardan alır? Çaydan alır. Deməli, çay nə olacaq? Soymağa başlayacaq. Yəni, isti olan çay öz temperaturunu qaşığa verəcək və bu proses o vaxta qədər davam edəcək ki, çayla qaşığın temperaturu eyniləşəcək. Yəni, qaşığın temperaturu məsələn olsun T1, çayın temperaturu olsun T2. Yəni, qaşıq getdikcə qızmağa başlayacaq, onun temperaturu qalxacaq. Çay isə getdikcə soymağa başlayacaq, onun temperaturu nə olacaq, azalacaq. Eyni ilə bax bunun kimi, bu elə bilin çaydır, bunun temperaturu yavaş-yavaş düşür aşağı, bu da elə bilin qaşıqdır, soyuq qaşıqdır, onun temperaturu yavaş-yavaş qalxır yuxarı. Bu proses nə vaxta qədər davam edəcək? Temperaturlar eyniləşənə qədər. İndi bu temperaturu ölçmək üçün biz bilirik ki, termometr adlanan bir cihazdan istifadə edirik. Bax, belə bir termometr. Biz bu termometrdən istifadə edirik temperaturu ölçmək üçün. Bu tipi termometrdir. Müxtəlif termometrlər var. Otağın, havanın temperaturunu ölçmək üçün müxtəlif termometrlər var. Termometrin ölçmə həddi, burada fikir verin, 42 dərəcəni göstərir. Yəni, maksimum 42 dərəcə ölçə bilər. Yəni, hər bir termometrin öz ölçü həddi var. Ümumiyyətlə, hər bir cihazın ölçü həddi var. O da onun üzərindəki ən yüksək rəqəmdir. Biz indi bu termometr, biz əlimizdəki fikir verin, dərəcə Celsius yazılıb. Bu Celsius şkalalı termometrdir. Şkala nədir? Bax, bunun üstündəki bölgülərdir. Burada biz hansı maddə var? Bunun içərisində fikir verin, civə maddəsidir. Və burada termometrlərin iş prinsipi civənin istidən genişlənməsinə əsaslanır. Yəni, civə orada istiləndikcə genişlənməyə başlayır. Bu proses necə başlayır? Məsələn, biz bu termometri belə bir çayın içərisinə daxil etsək, civə orada çaydan qızmağa başlayacaq və tədricən səviyyəsi qalxacaq. Yəni, boruda fikir verin, hal-hazırda nəyi göstərir boruda. Və onun səviyyəsi getdikcə qalxmağa başlayacaq. Nə üçün? Çünki civə istidən genişlənəcək. İstidən genişlənir və onun bir dənə yeganə yolu var, həmin boru. Və o boru ilə üzü yuxarı hərəkət edəcək. İndi baxaq, başqa termometr şkalaları varmı? Başqa termometr şkalaları bəli var. Deməli, Celsi, Kelvin və Fahrenheit şkalaları. Bunu biz Celsi işarə eləyək. Bu olsun Kelvin, bu da Fahrenheit şkalaları. Və bu şkalalar arasında müxtəlif əlaqə var, keçidlər var. Celsi şkalasında 100 bölgü var. Kelvin şkalasında 100 bölgü var,
Fahrenheit şkalasında 180 bölgü var. Celsius şkalasında suyun donma temperaturu 0 dərəcə götürülüb. Kelvin şkalasında 273 Kelvin götürülüb. Fahrenheit şkalasında 32 Fahrenheit. Suyun donma qaynama temperaturu Celsius şkalasında 100 Kelvin'də 373, yəni 100 bölgü qalxsa olacaq 373, buradan da 180 bölgü qalxsa olacaq 212 dərəcə. Bu temperaturlarda indi biz gələk Kelvin'in 0 dərəcəsinə, Kelvin'in 0-ı, yəni daha doğrusu 0 Kelvin'inə. Bura mütləq 0 temperaturudur, 0 Kelvin. Bu zaman bu temperatura çatanda maddələr öz irəlləmə hərəkəti, istilik hərəkəti dayanır. Molekulan kinetik enerjisi 0-a bərabər olur. İndi 100 0 dərəcə üçün burada nə qədər düşmüş? 273 dərəcə düşmüş. 273 bölgü düşmüş yaşam. Buradan da 273 düşsə, burada olacaq mənfi 273 dərəcə Selsiyə. Deməli, Selsiyə də həmin mütləq 0 temperaturu mənfi 273 Selsiyə bərabərdir. İndi baxaq termometr şkalasına, keçid düsturlarına. Əgər bizə Selsiyə şkalasında temperaturu verirsə, biz onu Kelvinə çevirə bilərik. Həmin rəqəmin üstünə 273 gəlsə, Kelvin şkalasında alınır. Məsələn, Selsiyə də burada bizə 10 dərəcə verilibsə, bəs burada nə etməliyik? Biz 10 dənə dərəcə qalxmalıyıq. 273-dən 10 dərəcə yuxarı qalxsa olacaq 283. Və beləcə onun üzərinə biz 273 gəlirik. Fahrenheit şkalasında da Celsiyə ilə əlaqə var. Celsiyədəki temperatur bərabərdir 9.5, Fahrenheit temperaturu çıxılsın 32. Biz Fahrenheit-dən Kelvinə birbaşa keçid yoxdur. Biz belə eləyə bilərik. Fahrenheit-də verilən temperaturu biz Celsiyə çevirib, ondan sonra gətirib burada qoyub Kelvinlə əlaqələndirə bilərik. Bunlar da termometr şkalaları arasında əlaqədir. İndi biz belə bir təcrübəyə baxaq. Termometr vasitəsilə maddənin temperaturunun ölçülməsinə. Biz civə olan hissəni daxil edirik suyun içərisinə və bu zaman civənin qalxdığını müşahidə edəcəyik. Fikir verin. Civə artıq qalxmağa davam edir. Beləcə bizim mövzumuz bugün oldu istilik tarazlığı və temperatur şkalaları. Hal-hazırda 36 dərəcəni göstərir.